Bakıda sahibkarlıq və bank münasibətləri mövzusunda konferans keçirilib. Tədbirdə sahibkarlığın inkişafının hüquqi və maliyyə aspektləri müzakirə edilib. Konferans kiçik və orta sahibkarlıq üçün hüquqi məsləhət mərkəzləri layihəsi çərçivəsindədir. Layihəni ATƏT-in Bakı ofisinin dəstəyi ilə İnsan Hüquqları üzrə Maarifləndirmə İctimai Birliyi həyata keçirir. Birliyin sədri İradə Cavadova Azərbaycanda bu sahədəki durum, yaranan problemlərin hüquqi aspektləri barədə danışıb. İradə Cavadova Bakı və Mingəçevir şəhərlərində orta və kiçik sahibkarlıq fəaliyyəti ilə məşğul olan sahibkarlar üçün pulsuz hüquqi məsləhət mərkəzlərinin fəaliyyəti və görülmüş işlər haqqında məlumat verib. ATƏT-in Bakı ofisinin rəhbərinin müavini xanım Monika Martinez ofisin 2007-ci ildən indiyənə qədər sahibkarlar üçün həyata keçirdiyi proqramlar çərçivəsində görülən işlərdən söz açıb. Kreditə ehtiyacı olan sahibkarların problemləri barədə Milli Məclisin üzvü Əli Məsimli danışıb. O bildirib ki, Azərbaycanda biznes kreditlər ildə 30%-ə yaxın dərəcə ilə verilir. Bu halda biznesin normal qurulmasından danışmaq olmaz, çünki kreditin qaytarılması riski artır. Azərbaycan Milli Bankı hətta mərkəzləşdirilmiş kredit resurslarına görə şapka alır. Məsimli problemlərin çözümü məqsədi ilə Azərbaycan Respublikasının Dövlət Neft Fondundan sahibkarlığın inkişafı üçün 2 milyard vəsait ayrılmasını zəruri sayır. Onun fikrincə, orta perspektivdə sahibkarlığa bank krediti üzrə faiz dərəcələrini 10-20%-ə endirmək mümkündür. Azərbaycanda kredit alanların hüquqi müdafiəsinin təkmilləşdirilməsi üzrə tədqiqatın nəticələri barədə Almanya Beynəlxalq Əməkdaşlıq Cəmiyyətinin hüquq və məhkəmə islahatları layihəsinin rəhbəri Thomas Melzer danışıb. Onun sözlərinə görə xüsusi qanun layihəsi hazırlanıb və o sentyabrda təqdim ediləcək. Qanun layihəsi sahibkarlıq subyektləri ilə kredit müqaviləsi üzrə minimal tələbi nəzərdə tutur. İqtisadi təşəbbüslərə yardım İctimai Birliyinin eksperti Samir Əliyev 200 biznes subyekti arasında aparılan sorğunun nəticələrinə əsaslanaraq sahibkarların kredit almaq üçün müraciət etdikləri mərhələdə üzləşdiyi çətinliklər, kreditlərin faiz dərəcələri, sahibkarların hüquqlarının pozulması halları barədə məlumat verib.